Salam. Bugün demək istədiklərim var. Heç vaxtı belə mövzulardan danışmamışam, deməmişəm. Deməyim odur ki, Azərbaycan milləti yetərincə məni illərdir tanıyır və az da olsa xasiyyətimə də bələddir. Bəli, mən emosional insanam və bu emosiyalarım da heç vaxt da haqsız yerə olmayıb. Nəyisə müdafiə etmək üçün həmişə emosiyalarım üzə çıxıb və bu emosiyalarımdan da heç vaxt istifadə, sui-istifadə etməmişəm. Və bu gün də çıxışımın səbəbi odur. Bütün günü gileylənən, efirlərdən gileylənən, musiqi mədəniyyətinin pozulmasından gileylənən musiqiçilərədir. Niyə ağzınızı su alıb oturmusunuz? Niyə susmusunuz? Sizə elə xalq artistləri, niyə elə adınızı yalandan alıb, ad olaraq bu xalqdan yeyirsiniz də, dolanırsınız da, ad olaraq istifadə edirsiniz də, amma əmələ çatanda xalqın yanında dur. Bu xalqdan yeyirsiniz də, içirsiniz də, geyinirsiniz də, şan şöhrətlə fırlanırsınız da. Amma əmələ çatanda, lazım olanda xalqın yanında niyə stoykamızı ala bilmirsiniz? Mən şəxsən Səidə olaraq, mənə bundan sonra ad da versələr, mən həyatı boyu ad istəmirəm. Mən əməlimlə xalqın yanında stoykamı almaq istəyirəm. Başa düşdünüz? Kasıbı ilə də, düzü ilə də, əyrisi ilə də. Niyə bugün səsinizi çıxartmırsınız? Niyə bugün dillənmirsiniz ki, bugün bizim Azərbaycan mədəniyyətimiz günü gündən pis günlərə düşür? Niyə bugün Azərbaycan televiziyası corabdan danışmalıdır? Niyə bugün Azərbaycan televiziyası bij doğan itmilçəyi qızlardan danışmalıdır və onu şan şöhrət kimi göstərib bu yaxşı bir əməldir. Ay gələcək nəsil, gedin bijləri doğun və sizi alqışlayaq və o aparıcılar onlara pul verib, onları təriflətdirən tüpürüm sizin şərəfinizə. Niyə çıxıb danışmırsınız? Niyə müdafiə eləmirsiniz Azərbaycan musiqisini? Mən demirəm bu gün mənə çıxın tərifləyin. Bu gün bizə fürsət verilib, o fürsətdən istifadə edin. Öz sözünüzü deməyi bacarın. Yalaqlıq eləməyin, yalaq yaşamayın. Acı yaşayın, mərd olun, mərd yaşayın, kişi kimi yaşayın. Bir toyun badına bu boyda insanları bada verməyin. Mən sizə söz deyirəm. Çıxın, sözünüzü deyin. Tələb edin ki, ay televiziya məkanları. Sonra da deyəndə deyirlər ki, televiziyanın prezidenti dedi ki, çıx otel söhbəti elə. O televiziyanın prezidenti var ha, sənə deyirəm. Otel söhbəti eşitmək istəyirsənsə, get mamovu götür, evdəki qızlarımızı götürün, gedin evdə o söhbətləri eləyin, bir-birinizə reyting verin. Eşitdiniz mə? Ey televiziya məkanları. Siz niyə işləmirsiniz? Ancaq divan müğənni, divan müğənni. İllərdir çevir tatı, vur tatı. Zayt Volk, Zayt Volk. Başqa mövzumuz yoxdur. Niyə proyektlər fikirləşmirsiniz? Niyə başqa şeylər fikirləşmirsiniz? Buradan da o belə barmaq sirkələyənlər var ha. Sizin o barmağınız var ha. Hamılıqla deyirəm sizə. Sizə o ixtiyar verilməyib ki, kimisə nəslinə, əcabətinə, ey belə eləyərəm, ey elə eləyərəm. Sizlərə olan olub. Anladınız onu? Mənim beynimin başını, tasını atdırmayın. Allaha and olsun. Birləşərəm Azərbaycan xalqı ilə elə birlikdə sizin üstünüzdən tank kimi keçərəm. Yerinizi bilin. Sizə deyən yoxdur. Özünüz bilərsiniz. Harovu satmısan, şərəfini satmısan, qeyrətini satmısan, qucaqda oturan, iş verən bubliklar. Nə edirsiniz özünüz bilərsiniz. O sizin şəxsi həyatınızdır. Amma sizin heç birimizin ixtiyarı yoxdur. Çıxıb bu xalqa ağıl məsləhət verəsiniz. Başa düşdünüz? Yerimizi bilin. Sizə axırıncı dəfə deyirəm. Allaha and olsun. Xalqla birlikdə üstümüzdən tank kimi keçərik. Və bu milləti görəndə başınızı aşağı salın, işinizi görün. Bildiniz?